Əziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Bugünkü söhbətimiz aliment haqqındadır. Gəlin əvvəl hamımız birlikdə əlimizi Allahın dərgahına qaldıraq, yalvaraq ki, ailələr dağılmasın, uşaqlar atasız böyüməsin, ər və arvad ayrı düşməsin. Çünki uşaqların valideynlərdən hər ikisinin və ya birinin iştirakı olmadan ayrı yaşaması uşaqların psixologiyasına çox böyük təsir edir və gələcəkdə o natamamlıq kompleksi ilə yaşayan uşaqlar həm cəmiyyət üçün, həm özləri üçün, həm də gələcək ailələri üçün problem mənbəyinə çevrilirlər. Dostlar, valideynlər öz uşaqlarını saxlamaq vəzifəsi daşıyırlar və onlar buna borcludurlar. Bu qanunun tələbidir, istər hüquq, həm də vəzifə olmaqla, İstər konstitusiyamızda, istərsə də ailə məcəlləsində bu norma belə təsbit olunub. Valideynlər uşaqlarını saxlamağa borcludurlar. Ər və arvad istəsələr əgər uşaqların saxlanması ilə bağlı bir müqavilə bağlaya bilərlər, saziş imzalaya bilərlər ki, mənim evimin internetini bu cənablar bağladılar. Ona görə də mən məcbur qaldım telefonla sizə qoşulan, bilmirəm. Əlaqə var yoxsa yox? Aha, başladıq. Başladı dostlar. Qoy bu hakimiyyət nə bazar edəsin, ev yox. Deməli, mən dedim, əgər uşaqların ata-anası hər ikisi uşaqları saxlamaqdan imtina ediblərsə, gizlənirlərsə, nənənin babanın üstünə atıblarsa, onda rayon üzrə hakimlərinin nəzdindəki qayımlıq şöbələri bu barədə iddia qaldırmalıdır. Belə bir fakt paketlərin birində oldu və mən Abşeron rayon məhkəməsinə müraciət elədim. Orada sağ olsun hakimlər dərhal qərar qəbul elədilər və indi həmin o valideynlər, dınaqrası valideynlər axtarışdadırlar. İnşallah axtarı tapacaqlar və lazımi aliment onlardan alınacaq. Dostlar, alimentin miqdarı ilə bağlı istəyirəm deyəm sizə qısaca, birdən telefonumu da kəsərlər. Əgər bir uşaqdırsa, onda əmək haqqının və bütün gəlirlərin 1/4 hissəsi, əgər 2 uşaqdırsa, onda 1/3 hissəsi, 3 və daha çox uşaqdırsa, onda əmək haqqının və s. gəlirlərin yarısı aliment kimi məhkəmənin qərarı ilə tutulur. Lakin qanun məhkəmələrə hüquq və imkan veribdir ki, tərəflərin maddi və ailə vəziyyətini və s. diqqətə şayan vəziyyətə halları nəzərə alaraq alimentin məbləğini artırsın və ya azaltsın. Alimentin miqdarı 2018-ci il üçün bizim Nazirlər Kabineti hər bir uşağa görə 154 manat müəyyənləşdirib. Ona görə də valideynlər bilsinlər ki, qadınlar uşağı kim saxlayacaqsa 154 manata qədər aliment kəsilə bilər, lakin məhkəmələrin hüququ var ki, tərəflərin vəziyyətini və ki, bilirsin, işsizlikdir və s. nəzərə alıb bu məbləği azalda bilərlər. Təbii ki, təcrübədə bəzi dırnaqarası kişilər də var ki, alimentdən yayınmaq üçün işləmədiyi haqqında araş gətirir və yaxud da faktiki aldığı əmək haqqını gizlədir. Aşağı əmək haqqı ilə dair araşda məhkəməyə təqdim edirlər, çalışırlar ki, yayınsınlar bu alimentin ödənilməsindən. Ona görə də bu məsələləri araşdırılarkən çox diqqətlə araşdırılmalıdır və xüsusilə də burada vəkillərin üzərinə, çinlərinə çox böyük yük düşür. Vəkillər mütləq qarşı tərəfin gəlirlərini araşdırıb tapmalıdırlar, axtarmalıdırlar. Çox böyük təbii ki, bu zəhmət və xərc tələb eləyir və aliment verməkdən yayınan vətəndaşın da bütün o gəlirlərin mənbələrinin hamısını müəyyənləşdirir, məhkəmə bildirməlidirlər. Dostlar, aliment yalnız əmək haqqından tutulmur. Eşidirsinizmi? Aliment yalnız əmək haqqından tutulmur. Qanun deyir ki,
aliment əmək haqqından və s. gəlirlərdən və s. gəlir deyəndə, yəni aliment ödəməli tərəfin, bu ər də ola bilər, arvad da ola bilər, aldığı əmək haqqı, istər manatla, istər xarici valyuta və s. gəlirlərinin ümumi məbləğindən tutulur. Burada bu ümumi məbləğ sözündə bir istisna var, onu mən axırda sizə deyəcəyəm, bu söhbətin indiki mövzunun sonunda. Dostlar, o s. gəlirlər deyəndə bizim Nazirlər Kabineti 23 May 2001-ci ildə vəkillərin, gənc vəkillərin bilməsi üçün bunu mən xüsusi vurğulamaq istəyirəm. 23 May 2001-ci il tarixdə deməli uşaqlar üçün valideynlərinin aliment tutulan manat və xarici valyuta ilə aldıqları əmək haqqının və başqa gəlirlərinin növləri haqqında belə bir adda qərar qəbul olunubdur. Orada tam ətraflı sadalanıbdır bu məsələlər ki, hansı gəlirlərdən söhbət gedir. O, iri bir iri həzmini qərardır deyə, mən burada onu danışıb sizin başınızı ağrıtmaq istəmirəm. Mən burada ümumi məsələləri, hansıları ki, sıravi vətəndaşlar bilə bilərlər, yadda saxlaya bilərlər və bilmələri vacibdir təcrübədə. Mən o adamlar üçün bu şeyləri, vacib olan şeyləri deyirəm. Amma vəkillər xüsusilə və qanun nümayəndələr ki, hansı ki, məhkəmədə onların iştirak etmək hüququ var. Yaxşı olar ki, həmin o 23 May 2001-ci tarixli Nazirlər Kabinetinin qeyd etdiyim qərarını stolların üstündə, stol üstü sənəd eləsinlər və aliment tələb edilərkən həmin o siyahıdakı işlərə baxsınlar ki, qarşı tərəf, borcu tərəf bu gəlirlərdən hansına sahibdir. Dostlar, aliment ödənilərkən qanunverici deyir ki, bu məsələdə çox yaxşı olar ki, qanunverici bu mövqeyin dəyişərdir, uşaqların xatirinə belə deyək. Qanunverici deyir ki, bütün gəlirlərdən və əmək haqqından vergilər çıxıldıqdan sonra qalan məbləğdən aliment tutulur. Fikir verin, vergilər tutulduqdan sonra, amma yaxşı olardı ki, atan elə bütün gəlirlərindən tutulardı uşağın haqqı aliment, ondan sonra qalan məbləğdən vergi tutulardı. Niyə mən bunu deyirəm? Çünki istər uşaq hüquqlarına dair beynəlxalq konvensiya, istərsə də onun əsasında Azərbaycanda qəbul olunan uşaq hüquqları haqqında qanunda, eləcə də bizim ailə məcəlləmizdə yazılıbdır ki, qəbul edilən bütün qərarlar uşaqlarla bağlı ilk növbədə onların mənafeyi və maraqları nəzərə alınmaqla qəbul olunmalıdır. Bu baxımdan da hesab edirəm ki, elə alimentin məbləği də çox olsun deyə, uşaqlara daha çox yardım olsun deyə, təbii ki, dövlətin büdcəsi bundan elə bir böyüyən səyməz, sarsılmaz və s. Hər halda bu uşaq bizim körpələrə gedir, gələcəyimizə gedilir və bu aliment, məhz alimentin mən deyən qədər hesablanması gələcəyimizə yatırılan kapitaldır. Bunu mən istərdim ki, Azərbaycan iki hakimiyyəti nəzərə alsın. Dostlar, internetimdə açıblar, kompüterimdə, amma mən üzrlü hesab edeyim, elə telefonla danışacağım, mən bilmirəm, görüntü necədir, səs necədir, bilmirəm, hər halda bir şey olsa mənə xəbər edin. Dostlar, bir də alimentin sabit pul məbləğində tutulması anlayışı var. Sabit pul məbləğində. Mən dedim ki, aliment tutulur bir qayda olaraq bir uşağa əmək haqqının 1/4, iki uşağa 1/3, üç və daha çox uşağa isə əmək haqqının yarısı hissəsi qədər. Amma bəzən elə olur ki, həyatda ya adam əmək haqqı almır, ya əmək haqqını nizam-intizamla almır, dövrü olaraq almır və yaxud da əmək haqqından hissəbi olaraq tutulması mümkün deyil və yaxud da əmək haqqının bir hissəsini, manat bir hissəsini xarici valyuta da alır, yaxud da mövsümü işləyir, işləmir və s. hallarda təbii ki, bu qanunda göstərilib bu hallar dəqiq, məhkəmələrimiz də bunu gözəl bilirlər. Belə hallarda onda hakimlərin hüququ var ki, sabit pul məbləğində aliment müəyyənləşdirilsin. Bayaq dediyim ki, 154 manat Nazirlər Kabineti bunu müəyyənləşdiribdir. Amma hər halda söhbət 154 manatdan getmir. Elə valideyn var ki, misal üçün o 5.000-10.000 əmək haqqı alıb, uşağı yanında qalanda uşağı kifayət qədər yüksək səviyyədə həyat tərzi ilə təmin edibdir, baxalı məktəblərdə oxudubdur, baxalı baxçalara gedibdir. Yəni, təminatı daha hər tərəfli və yüksək səviyyədə olubdur. Ona görə də aliment müəyyənləşdirilərsən o məbləğ, uşağın keçmiş həyat tərzi və valideynlərin indiki durumu vəziyyəti mütləq nəzərə alınmalıdır.
Dostlar, keçən söhbətlərimizdə mən sizə dedim, valideynin hüquqlar vəzifələrini yerinə yetirməyəndə valideynlər valideynin hüquqlarından məhrum edilirlər və yaxud da özlərindən asılı olmayan səbəbdən öz vəzifələrini icra etmədikdə valideynin hüquqları məhdudlaşdırılır və bu hallarda uşaqlar xüsusi müəssisələrə yerləşdirilir. Yəni dövlət müəssisələrində. Dostlar, burada maraqlı bir incə məsələ var. İstərdim ki, bunu biləsiniz. Həm elə uşaqlar bilsin, həm valideynlər bilsin, həm də oxu, həmin dövlət müəssisələri bilsin bu məsələni. Deməli, belə olan halda, əgər uşaq yerləşdirilibsə dövlət müəssisəsinə, orada iddiası kimi dövlət müəssisəsində çıxış edə bilər, qəyyumluq orqanında çıxış edə bilər, məhkəmə müraciət olunur, valideynlər alimentləri ödəyirlər həmin müəssisələrin hesabına. Bir baxın. Və o müəssisənin hesabına ödənilən pul hər bir uşaq üçün fərdi olaraq özünə xərclənir. Yəni, bir uşağına 500 manat ödəyir, o biri də uşağına 200 manat ödəyirsə, hər bir məbləğ uşağın özünü xərclənir. Və həmin müəssisələrin hüquqları var ki, bax, burası önəmlidir, fikir verin. Hüquqları var ki, o pulları banklara yatırsınlar, o banklarda gələn, dövriyyədən gələn gəlirin 50%-ni uşaqlara xərcləsinlər, 50% və ana məbləğ qalsın hesabda ki, uşaq həmin müəssisəni tərk eləyəndə əlboş olmasın. Və bu da kifayət qədər məbləğ eləyir. Hətta özünə ev də ala bilər uşaqlar. Çox təəssüf ki, qanunun bu maddələrinə vaxtında əməl olunmur deyə biz bilirsiniz də bu internet məktəblərində yetim uşaq evlərindən çıxan körpələrimizin çox böyük problemləri yaşanır məktəbdən sonra. Qalmaq evləri yox, yaşamaq imkanları yox. Onda sual olunur. Bir var ki, ata-ana ölüb vəfat edib, hətta bu halda belə, keçən dəfə mən sizə dedim, baba və nənənin, bacı və qardaşların, ondan sonra xala və əmlərin də lazım gələndə, yaxın qohumların da o xəstə kimsəsiz uşağı saxlamaq vəzifəsi var. Yəni, ən azı onlardan aliment tələb olunmalıdır, mütləq tələb olunmalıdır. Bu aliment alınıb uşağın hesabına yatırılmalıdır mütləq, uşağın gələcəyin naminə. Mən keçən söhbətimizdə dövlət başçılarına müraciət eləmişdim bu aliment fondu ilə bağlı. İstəyirəm ki, indi məqamı gəlir deyə onu bir daha təkrarlayam. Mən buradan cənab prezidentə, xüsusilə də xanımı Mehriban xanıma müraciət eləyirəm. Bu məsələ mütləq və mütləq yüksək səviyyədə həll olunmalıdır. Çox yüksək səviyyədə həll olunmalıdır. Şəxsən prezident buna əl qoymasa və Mehriban xanım bu işlə ciddi maraqlanmasa, məşğul olmasalar, bu problem getdikcə daha böyük problemlərə səbəb olacaq, böyük faciələrə səbəb olacaq. Söhbət nədən gedir? Bir çox qadınlar, analar aliment ala bilmirlər. Niyə? Çünki dırnaq arası bəzi kişilər ki var, kişiciklər deyək olaraq, onlar aliment ödəməkdən yayınırlar, əməklərini gizlədirlər və bəzən də qaçıb xarici ölkələrə gedirlər. Ödəməmək üçün. Bir baxın, uşağı törədib, onu saxlamağa adamın kişiliyi, mənliyi çatmır, ləyəqəti çatmır ki, törətdiyi uşağı saxlasın. Adam anlamır ki, onu saxlamaq onun vəzifəsidir. Belə halda aliment vaxtı ödənmir. Uşaq nə olmalıdır? Uşaq acından öləsi deyil ki. Uşaq yaşamalıdır. Uşaq gündəlik yemək istəyir. Geyim istəyir. Dəftər kitab istəyir. Uşaq müalicə olunmalıdır. Sağlamlığının qarşısına qalınmalıdır. Bir gün əgər uşağa vaxtını yardım etməzsən, uşaq ağır xəstəliyi tapar və ta həyatını itirənə qədər təhlükəyə düşər. Ona görə də yaxşı olar ki, dövlət səviyyəsində aliment fondu deyilən bir fond yaradılsın, dövlət fondu olsun bu fond, hətta bu fonda lazım gəlsə şəxsi iş adamlar, iş adamları iyanə ilə də yardım edə bilərlər, o fonddan vaxtlı-vaxtında həm də qanundan nəzərdə tutulan yüksək məbləğlərdə indiki bu il 154 manat deyək, belə deyək də, uşaqların alimenti ödənilsin, dövlət regres iddiayı ilə həmin o valideynlər yayınırlar aliment ödəməkdən, onların yaxasından tutub, yerin deşiyində də olsa tapıb, həmin alimenti tələb eləsinlər. Dövləti bunu etməyə imkanı var. Bizim bu internetə problem yaradanlara mən söz verirəm ki, bugün ancaq alimentdən danışacaq. İmkan verin, alimentdən danışaq. Mən bu interneti idarə edənlərin diqqətdə çatdırıram. Mən söz verirəm ki, biz bugün ancaq alimentdən danışacaq. Başqa şey danışmayacaq, narahat olmayın. Xahiş edirəm,
bizim internetimize mani olmuyor. Yetkililik yaşına çatan, lakin əmək qabiliyyəti olan, valideynlərin xidmətinə ehtiyacı olan yetkililik yaşına çatmış uşaqlar üçün də aliment təyin oluna bilər, valideynlərin ehtiyacı var və valideynlərdən bayaq sadaladığım o məbləğlərdə və miqdarlarda aliment tutulmalıdır həmin uşaqlar üçün. Dostlar, sadəcə uşaqlar üçün yox, həm vəzifəsi var ki, mən o valideyn hüququndan məhrum etməklə bağlı danışanda bu mövzunu demişdim. Valideyn hüququndan məhrum etmənin ən ağır nəticəsi odur ki, o məhrum olan valideyn gələcəkdə uşağından aliment almaq hüququndan məhrum olur. Həyat mürəkkəbdir. Həyatını nə bilmiyorlar ki? Bir də baxdın ki, vaxtından əvvəl qocaldıq və yaxud da şikəst olduq, bir hadisə oldu. Bizim saxlanmağa ehtiyacımız var. Onda bizim haqqımız, hüququmuz var ki, öz yetkinlik yaşına çatan uşaqlarımızdan aliment tələb edək. Mənim rəhmətli anam, dostlar, tez-tez gəlirdi Bakıya. Biz 10 uşağı, 5 bacı, 5 qardaşıq. Qardaşlarımızın üçü burada yaşayırdı. O şəhid qardaşımla, laps 10-cu qardaşım, son 5-ci qardaşım Naxçıvanda yaşayırdılar valideynlərimizin yanında. Anam tez-tez gəlirdi bura, bizim qardaşımız var. Geydi qadı onlar da. Bir də gedirdi indi, anaya baş çəkirdi, hər gün görüşə gedirdi. Bir dəfə dedim ayana, axı, niyə sən gəlib bizdə qalmışsan? Biləm ki, cəhəb qarısı Süleyman gildə. Anam dedi ki, ay bala, bu kasıbdır, sizin əliniz biraz istidir. Onda görə cəhəb qarım burada ki, siz hesab olsa mənə görmək bahanəsi ilə gələsiniz. Hər az ərzə bir şey gətirəsiniz ki, bunun da uşaqları deyəsin. Ona görə qarım burada. Yoxsa hamımız mən eyni istəyirəm. Allah mənim anama da, Allah cəm ölən analarımıza, dünyası dəyişən insanlarımıza rəhmət eləsin. Onların yeri cənnət olsun. Cənnət bilirsiniz də, Peyğəmbərimiz deyir, ananın ayaqları altındadır, anaların ayaqları altındadır. Allah belə anaları var eləsin, sağlara can sağlığı versin. Dünyasını dəyişmişlərin də o dünyasını versin, günahların bağışlasın. İnşallah cənnətdə bizdə də qismət olsa görüşək onlarla. Anam müdürüş qadını idi. Və tez-tez də istənəndə deyirdi ki, eləmi ikisi verin məhkəməyə, sizdən aliment alın. O vəkil anası olmaq belə şeydir. Mən ki, danışanda tez-tez müəyyən apardığım işlərdən danışırdım. Anam elə məndən də çox hüquqşünas olmuşdu. Mənim özümə hədər idi ki, özü yaxşı var, eləmi ki, sizi verin məhkəməyə aliment alın. Bunu mən niyə xatırladım, dostlar? Valideynlər uşaqlarını verib məhkəməyə, əgər aralarında bir yazılı saziş yoxdursa, aliment tələb edə bilərlər və bu zaman uşaqların sayından asılı olmayaraq məhkəmə bütün uşaqlara münasibətdə bu tələbi təmin edə bilər və bu zaman hər bir övladın maddi durumu, ailə vəziyyəti nəzərə alınır və hər bir övladdan valideynin xeyrinə aliment tutulur. Dostlar, istər az yaşlı uşaqların saxlanması üçün, istərsə də yetkinlik yaşına çatan, lakin əmək qabiliyyəti olmayan uşağın saxlanması üçün, eləcə də istərsə də valideynlərin, yəni övladların yardımına ehtiyacı olan valideynlərin saxlanması üçün bu tikişlərə baxılanda əlavə xərclər deyilən bir anlayış da var. Ona da baxmaq lazımdır. Çünki həyat dediyim kimi çox mürəkkəbdir. Biz sadəcə olaraq uşaqların qidalanması, təhsil və sağlamlığı ilə bağlı yox. Bəzən də gözlənilməz xərclər çıxa bilər ortalığa. Deyək ki, hadisədir, xəstələnə bilər, ağır vəziyyətdə xəstələnə bilər və yaxud da uşağın dincəlməyə ehtiyacı olar. Hər hansı bir sanatoriyadan nə bilim düşər gedir, dincəlməlidir və s. Bunun qış paltarı ayrı olmalıdır, yay paltarı ayrı olmalıdır. Yəni, belə əlavə xərclər olanda bu xərclər də məhkəmənin qərarı ilə valideynlərdən və ya övladlardan tutulmalıdır və bunun da daimi dövrü olaraq tutulması üçün məhkəmə qətnamə qəbul edir. Bu əlavə xərclərin də deməli ödənməsində bütün tərəflər öz borçları yerinə yetirməlidirlər. Dostlar, təkrarən bir də deyirəm ki,
övladların qədrini bilməyənlər, uşaqlara yaxşı baxmayanlar, alkoqolizmə, narkomaniya qurşanaraq ailələrini dağılmaq təhlükəsi qoyan bəzi gənclərimiz bilsinlər. Əgər onlar valideyni hüququndan məhrum ediləcəklərsə, gələcəkdə öz uşaqlarından aliment tələb etmək hüquqlarını itirəcəklər və qoza vaxtlarında, hal vaxtlarında sahibsiz qalacaqlar. Halbuki valideynin vəzifələrini vaxtında insan kimi yerinə yetirən valideynlər gələcəkdə hətta kənar qulluğa belə möhtac olsalar, onların vəzifəsidir ki, o kənar qulluq edən adamın da haqqını onlar ödəsinlər. İmkanları daxilində. Yenə deyirəm, bu mövzu ürək ağrıdan mövzudur. Mən istəməzdim ki, biz alimentlə bağlı belə söhbətlər eləyək. Mən istəməzdim ki, bizim gənc ailələrimiz aliment davaları üçün məhkəmələrə getsinlər, vəkillərə pul xərcləsinlər və s. Amma hər halda həyat mürəkkəbdir. Bu şeylər də hamısı insan həyatı üçün var deyə biz bunları bilməyimiz lazımdır bizim. Bilməyimiz lazımdır və bir daha Allahdan istəyək, Allaha yalvaraq ki, Azərbaycan ailələrinin dağılmasına imkan verməsin, ailələrimiz möhkəm olsun, gənclərimiz bir-birlərin qədrini bilsinlər və övladlarının, uşaqların valideynsiz, istər valideynlərin hər ikisi olmadan, istər də birinin olmadan yaşaması, inanın mənə, uşaqlar üçün çox böyük mənəvi travmadır. Onların psixologiyasında çox böyük sağlamaz ziyanlar vurur. Ona görə də valideynlər ən azı uşaqların xətirinə qarşı tərəfin ötüşə bilən, yola verilən, bilən eyiflərinə göz yummalıdırlar. Bundan yaxşı yol yoxdur. Mən tez-tez təkrarlayıram. Bizim qadınlarımız bu cavankən dərk edə bilmirlər ki, 15-20 ildən sonra qocalacaqlar və onlarda qalan aliment almalarına səbəb olan qız böyüyərə gedəcək, oğlan uşağı böyüyüb evlənəcək və hərə söz ailəsi ilə şad xürrəm yaşayacaqlar və o ana həmin evdə tək və tənha qalacaq. Və o tənhalıq vaxtlarında keçirəcəyi ağır həyatı gərək indidən təsəvvür edə bilərlər. Təsəvvür inanın ki, eləsələr, heç bir qadın mənası boş dedikoduya görə ailəsinin dağılmasına imkan verməz. Və nəhayət dostlar, mənim internetimizin bilirsinizdə tez-tez kəsilməsinin bir vacib səbəbi var. Mənim son vaxtlar etdiyim söhbətlərdən hakimiyyətdə olan bəzi dairələr narahatdırlar. Açıq bunu mən sizə deməliyəm. Hətta bu barədə mənə iradlar da bildirilir, müxtəlif xəbərlər göndərilir. Mənə həbsə hədəliklər və s. Amma buradan işləyirəm, bir məsələni hamının diqqətindən çatdıram. Bir gün bir inək yolla gedirmiş, mən hamınızdan üzr istəyirəm, axsaqqallarımızdan bu məsələ çəkməyə məcburam. Bir inək yolla gedirmiş, görür ki, yolun qırağında yağışda islanıb, bir bülbül titrir, soyuqdan üşüyür. İnəyin yazığı gəlir, yaxınlaşır bülbülə, arxasını çevirir, lom, bülbülün başına bir qafas salır. Bülbül başına dəyən bu zərbədən qorxuya düşür. Elə bilir ki, onu nəsə öldürmək istəyirlər, tapdalamaq istəyirlər. Biraz keçir, görür ki, canında isti gəldi. Qızışır, başın zibilin içindən çıxardı, başlayır oxumağa. Can qızır, bülbülün də vəzifəsi oxumaqdır, hobbisidir. Başlayır oxumağa, bu vaxtda yolda bir tülkü getirmiş. Baxın, görür ki, gözəl bir qəşək bülbül, kök, ətli canlı, amma zibilin içindədir. Yaxınlaşır, caynağın atır, tutub bülbülün başından çıxadı belsi, kəri təmizləyir. Bülbül sevinir ki, ay canlıcan, bayaqdan oxuyurdum, amma qolum qanadım zibilin içində qalmışdı. İndi mənə təmizlədilər, olduq əla. Tülkü də onu belə təmizləyəndən sonra atır, hop, yeyir. Dostlar, bu məsələdə bir iki hikmət var. İstəyirəm, bunları biləsiniz. Xüsusilə də hakimiyyət olunların mən diqqətdən bunu çatdırmaq istəyirəm. Birinci hikmət odur ki, səni hər zibilə salan sənin düşmənin deyil, onun niyyətinə fikir ver. Sevgili Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurubdur ki, əməllər niyyət ilədir.
Əməllər niyyət ilədir. Niyyəti isə, qəlbdən keçənləri isə yalnız o bilir. Çünki o bizə şah damarımızdan da yaxındır. Bir, əməllər niyyət ilədir. İnəyin sənin başına deyir, ay bülbül, nəsə bir zərbə kimi sənə görsənən o hərəkəti səni öldürmək üçün deyil, onun niyyəti səni qızışdırmaq üçün idi ki, yazığı gəldi, ki, üşüməyəsən. İkinci hikmət budur ki, səni hər zibildən çıxaran sənin dostun deyil. Onun niyyətinə fikir ver. O, tülkü ki, onu çıxadığı sevinirdi. O elə bilirdi ki, bunu xilas edirlər. Amma tülkünün niyyəti başqa idi. Səni hər zibildən çıxardan sənin dostun deyil. Onun niyyətinə fikir ver. Vaxtı ilə Qarabağda Vodka Komitəsi yaradılanda bunu Azərbaycan xalqına çox böyük uğur və qələbə kimi təqdim edən o vaxtki hakimiyyətdə olanlar xalqı anlattılar. Azərbaycan xalqı da o zaman Maskvanın niyyətinin o çirkin olduğunu vaxtında bilmədi. Cəmaat sevindi. Güya ki, Qarabağı bir komitə ilə idarə edirlər. Və nəticədə məhz həmin komitə Qarabağın ermənilərə faktiki olaraq verilməsini təmin elədi. Və nəhayət 3. Bu hadisədə 3-cü bir hikmət odur ki, ey bülbül, boğaza qədər zibilin içərisindəsən, niyə cükküldüysən ki, tülkü də gəlsən, görsün, yesin. İndi bu hakimiyyətdə olan bəzi adamlar var ki, boğaza qədər zibilin içində olmalarına baxmayaraq, onun bunun haqqında mənfi rəy yaradıb, öz çirkin niyyətlərinə çatmaq istəyirlər. Mən burada kimin ünvanına bunları deyirəm, yaxşı bilirlər. Dedim və bir də təkrar edirəm. Niyyətləri Allah bilir, hər iki kəsə elədiyi əməlin gözəl bilir və o əməldə nə üçün eləyir, yaxşı bilir. Mən də burada niyə danışıram, nə üçün danışıram bilirəm. Və təkrar edirəm. Mən bu məmləkətin övladıyam, vətəndaşıyam. Mənim iki qızım var, həyat yoldaşım var və 9 nəvəmin 8-i qız uşağıdır. Mən bu məmləkətdə əxlaqlı mübarizənin tərəfdarıyam və əxlaqsız küçə söhbətləri ilə olan söhbətlərin siyasi güya dırnaq arası mübahisələrin və müzakirələrin, yarışların olmasını istəmirəm. Ona görə də bunun, bu hərəkətlərin kim tərəfindən edilməsindən asılı olmayaraq onun əleyhinə çıxacaq. Bu mənim vətəndaşlıq vəzifəmdir və kişilik borcumdur, atalıq borcumdur, qardaşlıq borcumdur, oğulluq və babalıq borcumdur. Biz imkan verə bilmərik ki, hər yerindən duran, hər mikrofonda danışmaq imkanı olan adam gözünü yumsun, ağzını açsın, ağızda gələni təhqir edəsin, desin, söysün. Bu xüsusilə də hakimiyyətdə təmsil olunanlara aiddir. Keçən söhbətlərimizdə bir dəfə demişəm, bir də təkrarlayacağım. Vətəndaş xəstə ola bilər, dəl ola bilər, giz ola bilər, ağlı qaçar, narkoman olar, alkoqolik olar və s. ola bilər və bu onun hüququdur. Bəlkə də məni siz başa düşməzsiniz bu sözümü dediyimə görə ki, nə də hüququdur? Alkoqolik olmaq, söyüş dövmək, bəli, bu mənim hüququmdur. Mən belə fikirləşirəm ki, mən bu adamı söyəcəyəm, gedib cəzalandırılacaq. Bunun cəzası 2-3 ildir, oturacaq mən və söyürəm. Hüququndan istifadə edirəm. Amma həndə qanıram ki, bunun cəzası var, onun cəzasını da mən əvvəldən qəbullanmış oluram, qəbullanıram. Bəs dövlət? Dövlət söyəndə onun cəzası nədir? Və dövlət məmuru televiziyanı açıb, səhərdən axşama qədər ağzını eləyən danışanda onu kim cəzalandıracaq? Ona görə də dövlətin nə söyünmək, nə təhqir eləmək, nə də intiqam almaq haqqı yoxdur, yox, yox, yox. Bunu hamının bilməsini istəyirəm mən. Dostlar, əziz vətənlər, dövlət, dövlət ərkanı vətəndaşından intiqam, qisas ala bilməz. Bu addım atan dövlət indiki şəraiti yaradar. Vətəndaşın ağzını bağlamaq olmaz. Hərəsindən bir rabat çıxar. Və bu, dövlət başçısını, dövlətin özünü nüfuzdan salar, onun xarizmasını zədələyər və o sosial, ictimai, psixoloji legitimlik ki var, onu aradan qaldırar və ölkədə xaos yaradar. Mən bunu istəmirəm. Dostlar, hələlik, gedəniz xeyrə qalsın. Mən hamınızın bayramını bir daha təbrik edirəm.
Allah'ın xeyir, bərəkəti, rəhm, mərhəməti sizdən, ailələrinizdən, sizi sevənlərdən və siz sevdiklərinizdən, millətimizdən və dövlətimizdən əskik olmasın. Bu il, bu yeni bahar məmləkətimizə, xalqımıza, millətimizə, Türk dünyasına və bütün İslam dünyasına xeyir, bərəkət gətirsin inşallah. Allah manında var olun, sağlıqla qalın dostlar. İnşallah növbəti söhbətimiz deməli Cümə günü saat 20:00-da Allah'ın köməkliyinə olacaqdır. Sağ qalsaq, salamat olsaq görüşəcəyik. Sağ olun, Allah manında.